Her şey hamısı mənim əlimdədir. Mən Nəcməti Sadıqovu tanıyırsan? Dedim, yox. Mən adamı tanımıram. Dedi, mən onun qohumuyam. Yəni, mən sənin oğlunu həbsdən azad elətdirə bilirəm. O pulu mənə ödə. Şikayətçi Kamilə Qasımova deyir ki, oğlu Fərid Qasımov Rafiq Bədəlovun sifarişi ilə həbs olunub. Oğlunun azadlığa buraxılması üçün evini də satmağa məcbur olduğunu bildirib. Kamilə xanım deyir ki, aidiyyatı qurumlara dəfələrlə müraciət edib, lakin heç bir müsbət nəticə əldə edə bilməyib. O, övladının azadlığa buraxılması üçün ölkə başçısından kömək istəyir. Məndə problem odur ki, mənim oğlum Qasımov Fərid Rafiq Bədəlov adlı şəxsin sifarişi əsasında qanunsuz olaraq Sabahil Polis İdarəsinin idarə tərəfindən həbs olunmuşdu. Mən dəfələrlə 2 ildən çoxdur dövlət qurumlarına şikayət edirəm, amma mənim şikayətimə heç kim baxmır. Mən oğlumla zalimların zülmünə gəlmişik. Cənab Prezidentə müraciət eləmək istəyirəm ki, diqqətinə çatdırmaq istəyirəm ki, mənim oğlum 2017-ci il 13 oktyabr ayında həbs olundu Sabahil Polis İdarəsi tərəfindən, əməkdaşları tərəfindən. Onu Rafiq Bədəlovun sifarişi ilə bir qrup Sabahil Polis İdarəsinin əməkdaşları, rəis müavini Orxan Axundzadə, bir də ki, cinayət axtarış şöbəsinin rəisi Bəxtiyar Bayramov tərəfindən döyülərək ağ vərəqlara qol çəkdiriblər ona. Eləmədiyi cinayəti üzərinə yıxdılar oğlumun. Sonra oğlumu göndərdilər Bakı İstintaq Təcridxanasına. 8 ay orada qaldığı müddətdə dəfələrlə özünə kesici alətlərinə xəsarət yetirib ki, mənim günahım yoxdur. Rafiq Bədəlov adlı şəxs hələ bir mənimlə görüşdü. Görüşəndən sonra mənə bildirdi ki, mən Nəcməddin Sadıqovun qohumuyam. Sən mənə, sənin oğlun, mənim oğulluğum Fərman Fərmanzadana 58 min hədə qorxu gələrək pul alıb. O pulu sən mənə verməlisən. Verməsən, mən sənin oğlunu öldürtdürəcəm. O həbsdən çıxmayacaq. Mən də qorxaraq, oğlumun həyatı üçün qorxaraq, evimi satdım, yeganə yaşayış yeri olan evimi satdım, verdim Rafiq Bədəlova. 8 aydan sonra oğlum çıxdı ev dustaqlığına, sonra Rafiq Bədəlova ona görüşdü, dedi ki, ona ki, sən Azərbaycanı tərk eləməlisən, əks halda təzədən həbs olunacaqsan. Sonra da hələ bir ki, oğlumla görüş zamanı ona yenə də hədə qorxu gələyərək ki, mən Nəcməddin Sadıqın qovmayan, baş prokurorluq mənim əlimdədir, sən mənə pul verməlisən, pul istəyirdi oğlumla. Oğlum getdi 30 min borc elədi, yenə verdi Rafiq Bədəlova. İndi inanırsınız ki, indinin özünəcəm o borclular mənə gəlib pullarını tələb eləyirlər. Bu cinayət işində bir şəxs də həbs olunmuşdu. Hələ bir ki, ona da yazılmışdı ki, fərmanına güya hədə qorxu ilə pul istəyib. Sonra onu o şəxsin atasından 50 min aldılar Rafiq Bədəlovla, Müsal Məhərrəmov, müstəntiq Müsal Məhərrəmov. Alandan sonra o oğlanın 2 ay yatdı Bakı İstintaq Təcridxanasında, onun işinə xitam verildi. O çıxdı azadlığa. Həmən maddə ilə mənim oğlumun maddəsini də ona vermişdilər. 182-3-2 maddəsi ilə. Eşitdiyimə görə, Rafiq Bədəlov sonralar da o şəxsdən hədə qorxu gələrək pul alıb. Dəfələrlə pul alıb o şəxsdən. 10 ay azadlıqda qaldıqdan sonra oğlumun işini göndərdilər Bakı Şəhər Baş Polis İdarəsinə. Müstəntiq Vüsal Məhərrəmov daha da işi ağırlaşdırmaqdan ötürü, oğlumun işini ağırlaşdırmaqdan ötürü. Bu işdə, cinayət işində şahid qismində olan şəxsləri bir ay ərzində 18 ay istintaq getdiyi müddətdə bir ayın ərzində bu şahidləri də həbs elədi. Mənim oğlumun işini ağırlaşdırmaqdan ötürü. Hal-hazırda oğlumun işi Bakı Ağır Cinayətlər Məhkəməsindədir. Hakim Mahmud Ağalarov sədrliyi ilə il yarımdır ki, məhkəmə iclasları davam edir. İl yarım ərzində toplam bir saat məhkəmə olmayıb. Hər dəfə də taxirə salınırdı. Orxan Cəngərli prokuror mənim oğluma 12 il 6 ay həbs istəmişdi. Müdafiəçi Südabə xanım məhkəmə iclasında müdafiə zamanı prokuror vəkilin sözünü kəsərək yekunlaşdırmağını xahiş elədi ki, mən tələsirəm, gedməliyəm, işim var. Südabə xanım ona dedi ki, siz nəyə əsasən bu uşaqlara 12 il 6 ay, 11 il iş vermişsiniz? Sizi bunların, cavanların taleyi maraqlandırmır. Dedi, mənlik deyir, mən eləməmişəm, mənə bu iş hazır gəlib. Deyiblər ki, get bu işi oxumalısan, məhkəmədə oxumalısan. Mən də gəldim, onu hazır vəziyyətdə oxumuşam. Prokuror belə dedi. Hakim də vəkili qoymurdu danışmağa. Dedi ki, yekunlaşdırın. Məhkəmə qutardı. Oktyabrın 22-si növbəti məhkəmə iclasında prokuror digər təqsirləndirilən şəxs Samir Mahmudovla mübahisə oldu onların arasında. Samir Mahmudov əsəbləşərək kəsici alətlə qollarına xəsarət yetirdi. Bunu görən potensial işçiləri hücum çəkdilər oğlumun üstünə, bir də ki, digər təqsirləndirilən üstlərinə.
Onları qabağına aldılar, qoymadılar ki, özlərinə xəsarət yetirsinlər. Məhkəmədə böyük mübahisə oldu. Mübahisə bitəndən sonra hakim Mahmud Ağlarov vəkil Südaba xanımın üstünə qışqırdı ki, sən işin, cinayət işinin içində subutu, faktları çıxartdın üzə, onlar qudurdular. Sənin bu çıxışından sonra onlar qudurdular. Əyib yoxdur, onların başına oynatacağım. Bu qanunu təmsil edən hakim Mahmud Ağlarov, əgər özü hada qorxu gəlirsə, bu necə qanunun aliliyini təmsil edə bilər? Rafiq Bədalov mənim oğlumu həbs eləyəndən sonra, mən onu tanımırdım axı, mənimlə görüşdü, mənə qayıtdı ki, sən Nəcməddin, çox belə aramızda söhbət oldu, qayıtdı dedi ki, mən hər şey eləyə bilərəm, mən sənin, o mənə demədi, sən ziyan o da, o mənə dedi ki, mən sənin oğlumu həbsdən buraxdıracağım. Mənim əlimdə baş prokurorluq, şəhər prokurorluğu, hər şey, hamısı mənim əlimdədir. Mən Nəcməddin Sadıqovu tanıyırsan, dedim, yox, mən o adamı tanımıram. Dedi, mən onun qohumuyam. Yəni, mən sənin oğlumu həbsdən azad elətdirə bilirəm. O pulu mənə ödə. Mən o pulu aparıb qoyacağım evdə şkafa. Əgər sənin oğlun həbs olunsa, mən o pulu sənə gətirib qaytaracağım. Sonra hansı qurumlara müraciət edirəm? Deyirlər ki, sən ziyan ödəmişsən. Deyirəm, mən hansı ziyan ödəmişəm? 2-3 gündə oğlum tutulmuşdu. Mən bilmirdim ki, oğlum nəyib. Mən bilmirdim. O gəldi mənə dedi ki, sənin oğlun mənim oğulluğuma 58 min hədə qorxu ilə pul alıb, o pulu mənə ödə. Ödəməsən, mən sənin oğlumu öldürtdürəcəm. O türmədən çıxmayacaq. Deyim ki, müraciət edeyim cənab prezidentə ki, mənim oğlumun həyatını xilas edin. Rafiq Bədalov mənim oğlumu da, evimi də aldı əlimdən. 78 yaşlı anamı bu haqsızlığa dözməyərək 2 dəfə beyin infarktı keçirdib və hal-hazırda iflic vəziyyətində yatır. Mən çox xahiş edirəm ki, bu haqsızlıqdır da burada. Bilmirəm, inanırsınız ki, vəziyyətim gündən-günə pisləşir. Kirayə pulunu ödəyə bilmirəm. Oğlumun 29 yaşı var, cavandı. Onun həyatı necə olacaq? O heç vaxtı cinayət məsuliyyətinə cəlb olunmayıb. Ondan hal-hazırda heç kimin şikayəti də, tələbi də yoxdur. Mən çox xahiş edirəm cənab prezidentimizdən sifariş əsasında həbs olunan oğlumu sizdən çox xahiş edirəm cənab prezident. Azadlığa buraxdırasınız. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.